Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatlarına əsasən cari mövsümdə dünyanın bir sıra ölkələrində, o cümlədən Azərbaycanla qonşu olan ölkələrdə yüksək patogen quş qripi xəstəliyi qeyd alınıb. Bununla əlaqədar müvafiq dövlət qurumlarının əməkdaşları qabaqlayıcı tədbirlərə başlayıblar. Gördüyümüz səyyar laboratoriyalardır. Ölkə ərazisini yüksək patogen quş qripindən qorumaq məqsədilə bu laboratoriyalar fəaliyyətə başlayıb. Xəstəliyə qarşı quşlardan laborator nümunələr götürülərək bu yola stereoloji monitorinqlər aparılır. Əgər nümunəni bir yerdən başqa yerə daşımaq, başqa laboratoriya aparmaq, bütün tam diaqnozu qoymaq üçün bir sutka vaxt sərf olunursa, ancaq səyyar laboratoriya tətbiq etməklə bir neçə saat müddətində xəstəliyə tam diaqnoz qoymaq mümkündür ki, digər tədbirlər həyata keçirilsin. Və monitorinqlərimiz hazırda davam edir. Bu, yəni risk dövründə köçəri quşların həm payız, həm yaz miqrasiyasını əhatə edəcək vaxtlarda bu monitorinqlər davam edəcək. Parklarda, təbiət sahələrində gəzinti vaxtı uşaqların, köçəri quşların bəzən yemləndirilməsi halları baş verir, amma çalışmaq lazımdır ki, təmasa yolu verilməsin. Yüksək hərarət, baş ağrısı, əzginlik, boğaz ağrısı və öskürək adı infeksiya virusu kimi görünə bilər. Lakin bu həkimlərin ciddi narahatlığa səbəb olan quş qrip adlanan xəstəliyin ilk əlamətləridir. Xəstəliyin qarşısını almaq üçün bu laboratoriyaların fəaliyyəti hazırda effektiv sayılır. Bizim hal-hazırda burada iki laboratoriyamız fəaliyyət göstərir. Gördüyünüz kimi biotəhlükəsizlik səhra laboratoriyası və biotəhlükəsizlik səyyar laboratoriyası. Hər iki laboratoriyada hal-hazırda da müayinələr aparılır. Digər bizim səyyar laboratoriyamızda quşlardan toplanan qan nümunələri aparılır. Orada bizim ELISA metodu vasitəsilə quşlarda olan antigenlərin aşkar olunması məhz bu laboratoriyada aparılır. Hər iki metod Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının təlimatına əsasən aparılır. Mövcud məsələ ilə bağlı Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyi quş qripi xəstəliyi ilə bağlı məsələlərə dair diqqətli olmağa, quşçuluq məhsulları idxal edərkən mövcud qanunvericiliyin tələblərinə ciddi şəkildə əməl etməyə çağırır. Qeyd edək ki, Qida Təhlükəsizlik İnstitutunun laboratoriyalarının keçirdiyi monitorinqlər çərçivəsində ölkə ərazisində xəstəlik yüzündən tələf olan quşların cəsədi müşahidə olunmayıb. Ayfər Nizaməddin qızı, Anar Ağazadə, İTV Xəbər.